Salam, hörmətli tamaşaçılar. Efirdə TV Xəbər, studiyada Aydın Smaylovdur. Əvvəlcə anonslar. Zəngilan Beynəlxalq Havalimanının açılışı oldu. Tarixi bir gündə bu havalimanında ilk rəsmi qarşılanan Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanla Prezident İlham Əliyev arasında görüş keçirildi. Şuşada Türk Dövlətləri Təşkilatı dini liderlərinin görüşü baş tutdu. Tədbirdən son məlumatlar İTV Xəbərdə. Rusiya-Ukrayna cəbhəsində şiddətli döyüşlər. Ukraynanın bir sıra bölgələrində yenidən həyəcan siqnalı işidildi. Birləşmiş Krallıq hökumətində ikinci istefa. Daxili İşlər Naziri hökumətin siyasəti ilə razılaşmayaraq postundan getdi. İndi isə daha ətraflı. Zəngilan Beynəlxalq Havalimanının açılış mərasimində iştirak etmək üçün Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan Azərbaycana rəsmi səfər edib. Zəngilan Beynəlxalq Havalimanında Türkiyə dövlət başçısını Prezident İlham Əliyev qarşılayıb. Sonra Zəngilan Beynəlxalq Havalimanının açılış mərasimi olub. Azərbaycan və Türkiyə prezidentləri açılış mərasimində iştirak ediblər. Dövlət başçıları havalimanının rəmzi açılışını bildirən lenti kəsiblər. Zəngilan Beynəlxalq Havalimanının rəmzi açarları prezidentlərə təqdim edilib. Dövlət başçıları havalimanında yaradılan şəraitlə tanış olublar. Zəngilan Havalimanında Prezident İlham Əliyev və Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan arasında təkbətək görüş keçirilib. Prezident İlham Əliyev ilə Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanın Zəngilana səfərini işıqlandıran media mənsubları arasında əməkdaşımız Anar Abbasov da var. Səfərlə bağlı son məlumatların nədən ibarət olduğunu indi biz ondan eşidəcəyik. Salam Anar, buyurun, söz sizdədir. Hər vaxtın xeyri aydın. İşğaldan azad olunmasının ikinci il dönəmində Zəngilan tarixində daha bir önəmli hadisə baş verdi. Belə ki, bugün Zəngilan Beynəlxalq Havalimanı Prezident İlham Əliyevin və Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanın birlikdə açılış etdiyi Zəngilan Havalimanı artıq açıldı və artıq istənilən növ təyyarələri qəbul edə bilər. Bu da çox rəmzi bir məna daşıyır. Bilirsiniz ki, həm 44 günlük Vətən Savaşı dövründə Azərbaycana ən çox dəstək verən ölkə olan Türkiyə post-münaqişə dövründə və bərpa quruculuq işlərində də Azərbaycana ən yaxından yardım edən ölkədir. Prezident Rəcəb Tayyib Ərdoğanın Zəngilan Beynəlxalq Havalimanına deməli enməsi zamanı iki hadisə mənim diqqətimi cəlb etdi. Birincisi, hər iki təyyarənin bir-birinin üz-üzə dayanması idi. Eniş edərkən Rəcəb Tayyib Ərdoğanın təyyarəsinin düz Prezident İlham Əliyevin təyyarəsinlə üzbəüz dayanması. Digər məqam isə Prezident Rəcəb Tayyib Ərdoğanın Zəngilan Havalimanına eniş edəndən sonra artıq sağa və sola baxaraq əla işarəsi göstərib Zəngilan Havalimanının, Beynəlxalq Havalimanının ən müasir kriteriyalara uyğun tikintisini göstərməsi oldu. Qeyd etmək istəyirəm ki, havalimanının texniki parametrləri ilə bağlı bir məqamı əlavə edeyim. Demək ki, bura 400 tondan daha ağır istənilən təyyarələr eniş edə biləcək. Yəni, istənilən növ hava gəmisi Zəngilan Beynəlxalq Havalimanına eniş edə biləcək. Qarşılama mərasimindən sonra hər iki liderə rəmzi açarlar təqdim olundu. Daha sonra onlar arasında təkbətək görüş keçirildi və görüş zamanı da Qarabağın gələcək bərpa quruculuq işləri müzakirə edildi. Artıq belə demək mümkündür ki, əgər Füzuli Beynəlxalq Havalimanı Qarabağın hava qapısı sayılırdısa, Zəngilan Beynəlxalq Havalimanı Şərqi Zəngəzurun əsas hava qapısı sayılacaq. Qeyd etmək istəyirəm ki, bundan başqa hər iki lider Zəngilanda Agroparkın açılışında iştirak etdi və Cəbrayılda da bir sıra açılışlarda iştirak edəcək. Axşam saatlarında isə Cəbrayılda mətbuat üçün birgə bəyanatın olacağı gözlənilir. Aydın, mənə əli bu qədər. Söz təkrar sizdədir. Təşəkkür edirəm Anar ətraflı məlumata görə.
Bugün Zəngilan şəhərinin işğaldan azad edilməsinin 2 ili tamam olur. Azərbaycan ordusunun 2020-ci il sentyabrın 27-sində başlatdığı əks hücumun nəticəsində Zəngilan şəhəri 2020-ci il oktyabrın 20-sində erməni işğalından azad edilib. Azərbaycan ordusunun Zəngilan rayonunun yaşayış məntəqələrini işğaldan azad etməyə başlaması barədə xəbəri Prezident İlham Əliyev xalqa müraciətində bəyan edib. Dövlət başçısı müraciətində Füzuli rayonunun 4 Çınar, Kürdlər, Yuxarı Əbdürrəhmanlı, Qarğabazar, Aşağı Veysəlli, Yuxarı Aybasanlı, Cəbrayıl rayonunun Safarşa, Həsən Qaydı, Fuğanlı, İmambağı, Daşveysəlli, Ağtəpə, Yarahmədli, Xocavənd rayonunun Ağcakənd, Mülkədərə, Daşbaşı, Günəşli, Vəng kəndlərinin işğaldan azad edildiyini bildirib. Dövlət başçısı həmin müraciətində Vəng kəndinə Çınarlı adı verildiyini də bildirib. Prezident İlham Əliyev Zəngilan rayonunun Havalı, Zərnəli, Məmmədbəyli, Həkəri, Şərifan, Muğanlı kəndlərinin və Zəngilan şəhərinin işğaldan azad olunduğunu elan edib. Zəngilan rayonunun işğaldan azad edilməsi ilə Azərbaycan ordusu Ermənistanla sərhəddə çıxıb. Yaşasın Azərbaycan! Yaşasın Ali Baş Komandan! Qarabağ! Azərbaycan! Oktyabrın 19-u saat 22:35-dən oktyabrın 20-si saat 00:25-ədək Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basarkeçər rayonunun Günəşli, Yuxarı Şorca və Yuxarı Zağalı yaşayış məntəqələri istiqamətində yerləşən mövqelərindən ordumuzun Daşkəsən rayonunun Astaf və Kəlbəcər rayonunun Molla Bayramlı yaşayış məntəqələri istiqamətində yerləşən mövqelərini müxtəlif çaplı silahlardan fasilələrlə atəşə tutub. Ordumuzun bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb. Məlumatı Müdafiə Nazirliyi yayıb. Türk dövlətləri təşkilatına üzv ölkələrin dini liderlərinin üçüncü görüşü davam edir. Görüşün ikinci günündə samit iştirakçıları Azərbaycanın mədəniyyət paytaxtı Şuşaya səfər ediblər. Şuşaya səfər çərçivəsində Türk dövlətləri təşkilatına üzv ölkələrin müsəlman dini idarələrinin rəhbərləri şurasının əsasnaməsi imzalanıb. Daha sonra dini liderlər birgə bəyanatla çıxış ediblər. Vətən müharibəsində şəhid olmuş mayor hərbi pilot Abbas Qasımovun ailəsi Qardaş Ailə layihəsi çərçivəsində Türkiyənin Urfa şəhərinə yola düşüblər. Şəhid pilot Abbas Qasımovun ailəsi Urfa və ətraf şəhərlərin gəzməli yerlərinə baş çəkəcək, tarixi abidələrlə tanış olacaqlar. 4 günlük səfərdə Abbas Qasımovun ailəsi ilə Türkiyə şəhidlərinin birinin ailəsi arasında görüş də keçiriləcək. Qeyd edək ki, Abbas Qasımov Dövlət Sərhəd Xidmətinin sərhəd qoşunlarının mayoru və hərbi pilotu olub. O, Füzuli döyüşləri zamanı baş leytenant Xalid Gözəlov ilə birgə şəhid olub və 2-ci şəhidlər xiyabanında dəfn edilib. Şehitleri, aileler, gaziler bize emanet, Azerbaycan halkına, Türk milletine emanet diye ifade ettik ve bunun gereği olarak da her zaman gençlere, öğrencilere, burslandırma, üniversite eğitimleri, stajları, iş imkanlarıyla beraber kardeşliğin gereği olarak da Türkiye'ye seyahatlerini yapmaya çalışıyoruz ki iki millet birbirine daha iyi tanısın, kaynasın. Abbas'ın arzusuydu, balaları gelir Türkiye'ye. Abbas həmişə deyirdi ki, bagajlarını sizin arabaya koyalım. Mama, çünkü bırakmırdılar onu. Bayın olduğuna göre bırakmırdılar. Deyirdim ama gedib Türkiye'de dincələrik. Deyirdim, yaxşı bala. Kismet olmadı ona. Balalarına kismet oldu. 4 günlük səfərdə həmin şəxslər qeyd etdi Urfa şəhərinin rəhbər şəxsləri ilə görüş keçəcək, tarixi abidələri ziyarət edəcəklər. Bundan başqa bildiyiniz kimi 19 nəfər şəhid ailə üzvlərinin və vətən müharibəsi iştirakçılarının tələbə yaşında olduğu ailə üzvləri Sivasda hal-hazırda Sivas Universitetində təhsil alırlar. Bu da həmin layihə çərçivəsində həyata keçirilir. Fransada polis Daşnakstun Erməni İnqilabı Federasiyasının Gənclər Təşkilatının keçmiş sədri Loris Tufanyanı həbs edib. Bu barədə fransız tarixçi Maksim Gauni öz Twitter hesabında məlumat verib. Yəqin ki, həbs Azərbaycan səfirliyindəki mədəniyyət mərkəzinə qarşı aksiya ilə bağlıdır deyə paylaşımda qeyd olunub. Qeyd edək ki, sözü gedən şəxs artıq azadlığa buraxılıb. Xatırladaq ki, bu ilin sentyabrında erməni radikal qruplaşması Azərbaycanın Fransadakı səfirliyinin mədəniyyət mərkəzinə basqın etməyə cəhd göstərib. Ermənilər mərkəzin binasına boya atıblar.
Avropa Şurası Parlament Assambleyasının Erməni deputatlarına birgə 47 deputatı Azərbaycanı güya Ermənistanın suveren ərazisinə qarşı təcavüzdə günahlandırıb. Azərbaycandan öz qoşunlarını dərhal Ermənistan ərazisindən çıxarmasını və bu ölkənin Azərbaycanda həbsdə olan hərbçilərinin azad olunmasını tələb ediblər. Məsələyə münasibət bildirən ekspertlər isə bu addımın atılmasının heç bir hüquqi əsası olmadığını bildiriblər. Bugün Azərbaycan Respublikasının həmi öz ərazisində həyata keçirdiyi özün müdafiə tədbirləri, o cümlədən müasir dövrdə Azərbaycanın bəyan etdiyi o xarici siyasət kursu Azərbaycan dövlətinin, belə deyək, dövlətlərarası dostluq münasibətlərinə əsaslanır. İkinci bir məsələ xüsusən də onların iddia etdiyi kimi ki, biz güya hərbi əsirləri onlara qaytarmırıq. Bunun da heç bir beynəlxalq hüquq əsası yoxdur. Beynəlxalq humanitar hüquqa görə hərbi əməliyyatların dayandırıldığı andan bütün deməli hərbi fəaliyyət dayandırıldığı üçün yenidən orada fəaliyyətə başlanan hər hansı bir ermənilərə mənsub, Ermənistana mənsub hərbi qüvvələr müharibə cinayətkar sayılır. Silahı yerə qoymayıbsa, döyüşə başlayırsa, bunlar hamısı müharibə cinayətkarlardır və onların mühakimə edilməsi Azərbaycan məhkəmələrinin səlahiyyətindədir. Kiyev və Ukraynanın digər bölgələrində yenidən həyəcan siqnalı elan edilib. Ukrayna tərəfi ərazisinə 11 raket zərbəsi endirildiyini bildirib. Rusiya Müdafiə Nazirliyi isə Ukraynaya məxsus hərbi texnikanın cəmləşdiyi ərazilərin vurulduğunu açıqlayıb. Raket hücumlarından enerji infrastrukturuna ciddi ziyan dəydiyinə görə Ukrayna prezidenti Volodimir Zelenski ölkə sakinlərinə enerjiyə qənaət etməyə çağırıb. Kiyev və Ukraynanın digər bölgələrində yenidən həyəcan siqnalları eşidilib. İlk növbədə hava hücumu təhlükəsi barədə məlumatı Nikolay vilayətinin hərbi administrasiyasının rəhbəri Vitali Kim verib. Sonra isə buna oxşar məlumat digər bölgələrdən, həmçinin Kiyevdən paylaşılıb. Rusiya qoşunları gün ərzində Ukrayna ərazisinə 11 raket və 28 hava zərbəsi endirib. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı məlumat yayıb. Öz növbəsində Rusiya Müdafiə Nazirliyi Ukraynaya məxsus canlı qüvvə və hərbi texnikasının cəmləşdiyi 156 ərazinin vurulduğunu bildirib. Ukrayna qarşıdan gələn qış mövsümünü nəzərə alaraq bu cür ssenarilərə hazırlaşır. Bu barədə ölkə prezidenti Volodimir Zelenski bildirib. Raket hücumları zamanı infrastruktur obyektlərinin zədələnməsini nəzərə alaraq sakinlər elektrik enerjisinə qənaət etməli olacaq. Zəhmət olmasa lazımsız elektrik avadanlıqlarını işə salmayın. Elektrik istehlakınızda çox enerji tələb edən cihazlardan istifadəni məhdudlaşdırın. İstehlakın mümkün qədər şüurlu olması çox vacibdir. Yeri gəlmişkən Rusiya Federasiya Şurası Donetsk, Lugansk, Xerson və Zaporojye vilayətlərində hərbi vəziyyətin tətbiqini yekdilliklə dəstəkləyib. Ukrayna Xarici İşlər Nazirliyi həmin ərazilərdə hərbi vəziyyətin elan edilməsini ölkənin özü, eləcə də beynəlxalq ictimaiyyət üçün heç bir hüquqi nəticəsi olmayan addım adlandırıb. Qeyd edək ki, bugündən həmin vilayətlərdə hərbi vəziyyət qüvvəyə minib. Birləşmiş Krallıq hökumətində ikinci istefa. Belə ki, ölkənin Daxili İşlər Naziri Suella Braverman, Liz Truss kabinetinin iqtisadi siyasəti ilə razılaşmayaraq postundan gedib. Artıq onun yerinə təyinat da olub. Bundan əvvəl Maliyyə Naziri Kvazi Kvartinq də vəzifəsindən istefa verib. O da Liz Truss-ın vergilərlə bağlı qərarına qarşı çıxıb. Baş nazir isə tənqidlərə cavabında iqtisadi sabitliyi qorumaq üçün milli maraqlara uyğun addım atdığını bildirib. Bugün Brüsseldə Avropa İttifaqının dövlət və hökumət başçılarının görüşü başlayacaq. Avropa İttifaqının 2 günlük samitində enerji böhranı mövzusu müzakirə olunacaq. Belə ki, Avropa İttifaqının 27 ölkəsinin lideri oktyabrın 18-də Avropa Komissiyası tərəfindən təklif edilən qazın maksimal satış qiyməti və enerji paketini nəzərdən keçirəcəklər. Bundan əlavə, qış ərəfəsində Ukraynanın paytaxtı Kiyevə maliyyə və hərbi yardımın göstərilməsi müzakirə olunacaq. Eyni zamanda samit iştirakçılarının Ukrayna münaqişəsində İranın Rusiyaya dronlar verməsi məsələsinin müzakirəsi də gözlənilir. Saat 15 olan xəbərləri çatdırdıq. Sağ olun, salamat qalın.